yaxın qohumlarının qəza törətməsi və yardım üçün təcili pul lazım olması adı altında yaşlı nəsli nümayəndələrinə ev telefonları vasitəsilə zənglərin edilməsi və onların pul vasitələrinin ələ keçirilməsi faktları üzrə polis orqanları tərəfindən əməliyyatlar davam etdirilir. Daxili İşlər Nazirliyindən RTV-yə verilən məlumata görə Xəzər rayonu polis idarəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə qeyd edilən qanunsuz əməllərə cəlb olunan Seymur Əhmədov, Ukrayna vətəndaşları Durkin Yevhen və Kostuk Vitali saxlanıblar. Müəyyən edilib ki, saxlanılan şəxslər Telegram sosial şəbəkəsində əlaqə qurduqları naməlum şəxslərin onları yönləndirdiyi ünvanlara yollanaraq yaşlı nəsli nümayəndələrinin yaxın qohumlarının başına bədbəxt hadisə gəldiyini bildiriblər və pul tələb ediblər. Qeyd olunan hüquqa zidd əməllər nəticəsində 6 vətəndaşa ümumilikdə $27,200 və $25,000 maddi ziyan dəyib. Saxlanılan şəxslər pul vasitələrini zərər çəkənlərdən alandan sonra sifarişçilərinin bank kartı və ya kriptovalyuta hesablarına köçürüblər. Saxlanılan şəxslərdən ikisi Durkin Yevhen və Kostuk Vitali məhz qeyd edilən qanunsuz əməlləri həyata keçirmək məqsədi ilə müvafiq olaraq yaşadıqları İtaliya və Polşa respublikalarında Bakı şəhərinə gətiriblər. Faktla bağlı araşdırmalar davam etdirilir. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bir daha vətəndaşlara bu hallarla bağlı diqqətli olmağa, daxil olan zənglər üzrə onlara verilən məlumatları dəqiqləşdirməyi və tanımadıqları şəxslərə qəti şəkildə pul vasitələri verməməyi tövsiyə edirik.